Övladınız varmı və şagirddirmi? Şagirddirsə məktəbdə ev tapşırığı çoxmu verirlər? Bəli, iki övladım şagirddir, çox verirlər, dəhşə çox verirlər. Ev tapşırıqlarına nə qədər vaxtlar gedir? Hələ olur ki, elə məktəbdən gəlib çörək yeyəndən sonra axşama kimi, 10-a kimi, 9-a kimi dərsini edir. Ev tapşırığı çoxmu verirlər? Hə, çox eləyirəm. Nə qədər vaxtın gedir ev tapşırıqlarına? Yatana qədər çox edirəm, axşama qədər. Bu tapşırıqsız, yəni dərsə gedə bilməzdə, çünki müəllimlər narazılıq eləyir. Axşam məsələn hazırlıqdan çıxır 8-də, gəlir, yatır, uca yatmalı olur, yorulur. Əksər valideynlər, elə şagirdlər də ev tapşırıqlarının çoxluğundan şikayət eləyirlər. Deyirlər ki, həm məktəbdə dərs oxumaq, həm də evə qayıtdıqdan sonra uzun müddət ev tapşırıqlarına etmək şagirdləri yorur. Onların demək olar ki, boş vaxtları qalmır. Bəs əslində bu necə tənzimlənməlidir? Beynəlxalq təcrübədə sistem necədir? Ölkəmizə tətbiq edən qrupun məzun standartlarına görə məktəb daxili tədrisin təşkilində ev tapşırıqlarının verilməsi o qədər də məqbul hesab edilmir. Çünki qrupun məzun və alt standartlarına görə şagirdlər tədrisin gedişində tələb olunan bilik və bacarıqlara yiyələnməlidir. Çox təəssüf olsun ki, bəzən bizim müəllimlərimiz şagirdlərə ev tapşırıqlarını yükləyirlər və bu zaman hətta təsdiq edilməmiş və hər hansı bir məzun standartlarına uyğun olmayan müəyyən vəsaitlərdən, iş dəftərlərindən də istifadə edir. Uşaqları məcbur olaraq hazırlıq kursuna, repetitor yanlarına yönəldirlər və şagirdlər öz uşaqlıqlarını yaşamırlar. Ümumiyyətlə, Cənubi Qarayev və Singapur təhsil sisteminə baxanda, Finlandiya təhsil sisteminə baxanda gördük ki, şagirdlər müəyyən bir qism sinifə qədər ümumiyyətlə ev tapşırıqlarını eləmirlər. Yaxın günlərdə Polşada bu qərar qəbul edildi, ayrıca olaraq ki, uşaqlara ev tapşırıqlarını verilməsin. Ev tapşırıqlarının çoxluğundan asudə vaxtı qalmayan uşaq və yeniyetmələr nəticədə çox gərgin və aqressiv olurlar. Bu isə bugün üçün sadəcə aqressiv, amma öz aqressiyasını lazımı qədər göstərə bilməyən bir uşağı, gələcəkdə isə güc əlinə alandan sonra aqressiyasını göstərə bilən bir vətəndaşı yaratmaq üçün bir zəmindir. Düşünürəm ki, bununla bağlı yeni bir yanaşma işlənib hazırlanmalıdır. Əks halda bizim uşaqlarımızın əksəriyyəti lazımsız informasiya ilə dolu və sadəcə qiymət xətrinə oxuyan uşaqlara çevriləcək. Mövzu ilə bağlı İlim və Təhsil Nazirliyinə müraciətimizə cavab belə oldu. Ev tapşırıqları zamanı şagirdlərin onları hansı müddətdə yerinə yetirməsi imkanları nəzərə alınmalıdır? Bu müddətlər 1-ci sinifdə 1 saata qədər, 2-ci sinifdə 1 saat yarıma qədər, 3-cü və 4-cü siniflərdə 2 saata qədər, 5-ci və 6-cı siniflərdə 2 saat yarıma qədər, 7-ci və 8-ci siniflərdə 3 saata qədər, 9-cu və 11-ci siniflərdə 4 saata qədər təşkil etməlidir. Qeyd edək ki, ev tapşırıqlarına şifahi mövzular da daxildir. Nəzərə alsaq ki, yola sərf olunan vaxt daxil gün ərzində azı 9 saat şagird məktəbə sərf eləyir. Hər növbəti gün üçün o 6-7 fən üzrə tapşırıq yerinə yetirməli olarsa, deməli gün ərzində şagirdin istirahətinə heç bir saat da vaxtı qalmır.